Rövnək Abdullayev qurumun bugün keçirilən konfransında baş tutan səsvermədə növbəti dəfə 4 il müddətinə Afvanın prezidenti seçilib. Mənə etimad göstərdiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, gələcəkdə daha yaxşı nəticələr qazanacağıq. Əsas məsələ milli komandanın nəticələrində dönüş etməyi bacarmalıyıq. Azərbaycan futbolunu yüksək yerlərə qaldırmaq lazımdır, deyə Rövnək Abdullayev bildirib. Qeyd edək ki, Rövnək Abdullayev 2008-ci ildən Afvanın prezidentidir. Bugün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığına əsasən Nazirlər Kabinetində Ümumdünya Səhiyyə Təşkilatının və Çin Xalq Respublikası hökumətinin elan etdiyi kimi Çinin Wuhan şəhərində yayılmış və artıq dünyanın başqa regionlarında qeydə alınmış koronavirus epidemiyasına qarşı qabaqlayıcı tədbirlərin görülməsi üçün müşavirə keçirilib. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Baş nazirin sədrlik etdiyi müşavirədə aidiyyəti dövlət qurumlarının rəhbərləri iştirak ediblər. Müşavirədə epidemiyanın Azərbaycana daxil olmasının qarşısını alması üçün müzakirələr aparılıb. Müşavirənin yekununda belə hallar üçün nəzərdə tutulmuş tədbirlərin görülməsi haqqında qərar qəbul edilib. Azərbaycanda baş vermiş dəhşətli cinayətin üstü illər sonra açılıb. 2013-cü ilin yanvarın 6-sında itkin düşmüş Kamilə Cəfərovanın əri Nazim Cəfərov tərəfindən öldürülməsi məlum olub. Kamil Cəfərov arvadını öldürdükdən sonra kanalizasiya borlarının töküldüyü yeri atıb. Qətlin üstü 7 il sonra açılıb. Qadının meydi kanalda çürümüş şəkildə tapılıb. Meydin kimliyi müəyyən etmək mümkün olmadığından meyit kimsəsizlər qəbristanlığında dəfn olunub. Polis əməkdaşlarının apardıqları istintaq zamanı müəyyən olunub ki, qadını əri Nazim Cəfərov öldürüb. Faktla bağlı cinayət işi açılıb. Sərbəst güləş üzrə Azərbaycan yığmasının üzvü Sultan Nəsrullayev Rusiyada ağır yol nəqliyyat hadisəsi zamanı ölüb. Bu barədə idmançının yaxınları məlumat verib. Qəzə yanvarın 25-də Moskva-Həştərxan magistralının 607-ci kilometrliyində baş verib. Hadisə zamanı Sultan Nəsrullayevdan başqa 3 nəfər də həyatını itirib. Qeyd edək ki, 54 kiloqramlı çəki dərəcəsində olan idmançı Azərbaycan üçün qızıl medal qazanmışdı.